2026-cı ildə kompüter siçanı nə qədər qəribə ola bilər? Keychron şirkəti sadəcə ağlımızı başımızdan aldı. Qarşınızda Apple Magic Mouse-dan belə qat-qat kiçik, əfsanəvi PowerBook 100-dən ilhamlanmış yeni Nape Pro trackball'u. Bəli, düz eşitdiniz. Bu bir trackball'dur. İçində güclü Pixar sensor, 4000 DPI və fasiləsiz 50 saat işləyən batareya var. Amma əsas magiya başqadır. Bu mausu fırladıb, düz klaviaturada Space düyməsinin altına qoyursunuz və bam! Tam fərqli və ergonomik bir rejimə keçirsiniz. Mac və ya Windows fərq etmir. 6 düyməni istədiyiniz kimi proqramlaşdırıb işin keyfini çıxarın. Qiyməti təxminən 153 manatdır və 2 həftəyə satışdadır. Bəs sən bu qəribə balazanı öz masanda görmək istərdin? Fikrini şərhlərə yaz və ən son IT yenilikləri üçün kanala abunə olmağı unutma.